Bu videoda biz rasionall ədədlə irrasional ədədin hasilinin irrasional ədəd olduğunu isbat edəcəyik. Videonu dayandırın və özünüz isbat etməyə çalışın. Sizə kömək edəcəm. Siz bunu, bunun əksini isbat edərək göstərə bilərsiniz. Fərz edin ki, rasionall ədədlə irrasional ədədin hasili rasionall ədəddir. Daha sonra isə bu irrasional ədədi Necə isə rational ədəd kimi təyin edə bilərik ya yox, ona baxacağıq. Ümid edirəm bu barədə düşündünüz. İndi isə gəlin birlikdə baxaq. Beləliklə dedik ki, əksini isbat edəcəyik. Fərz edək ki, rational ədədlə irrational ədədin hasili rational ədəddir. Burdakı rational ədəd 2 ədədinin nisbəti a/b olsun. Bu irrational ədədi isə x adlandıraq. Bu zaman a/b * x bizə hər hansı bir rasionall ədədi verəcək. Bunu m/n adlandıraraq. Bu m/n-a bərabərdir. Beləliklə fərz edirik ki, rasionall ədəd hansı ki, iki ədədin nisbəti kimi göstərilə bilər, vur irrasional ədəd rasionall ədədə bərabərdir. Gəlin görək burada ziddiyyət olacaqmı? Gəlin irrasional ədəd üçün həll edək. Bunun üçün hər iki tərəfi bu ədədin tərsinə vuracağıq. Sol tərəfi b/a-ya vururuq, sağ tərəfi b/a-ya vururuq. Bu zaman nə alırıq? İrrasional ədəd olan x = m * b yaxud da mb/na kimi yaza bilərik. Bu niyə maraqlıdır? m və b ədəddir. Deməli surət də ədəddir. Həmçinin məxrəcdə hər hansı bir ədəddir. Beləliklə, burada 2 ədədin nisbəti var. Deməli, biz verilən irrasional ədədimizi 2 ədədin nisbəti şəklində göstərdik. Bu zaman x rasional ədəd olmalı idi. Bu isə ziddiyyət təşkil edir. Çünki biz x-i irrasional ədəd kimi götürmüşdük. Beləliklə, bu ziddiyyət təşkil etdiyindən burdakı fərziyə doğru deyil. Rasional ədədlə irrasional ədədin hasili irrasional ədəd olmalıdır.